Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində sizə şəxsi tikili həyət evi çəkib təqdim edirəm. 3 otaqdan ibarəti həyət hissəsini görürsünüz və bundan əlavə evin arxasında da həyət var. Onu da mən sizə aydın şəkildə göstərəcəm. Həyətinə rahat şəkildə maşın yerləşir. Kürsülüdür. Gəlin evin içərisi ilə sizi tanış edim. 3 otaqdır. Mebel əşyalarından birlikdə satılır. Sağda mətbəxi, baxır öz həyətinə. Qoşa daşla inşa olunub. Sənədi kupçadır. Bu hissədə sanuzeli. Arxa həyətində mən sizə göstərəcəm. Ora əslində ev sahibi qapı qoymayıb. Əgər istəsəniz həm evi böyüdə bilərsiniz. Əgər ehtiyac yoxdursa, ora bir qapı qoyub həyət kimi istifadə edə bilərsiniz. Elektronik əşyalar çıxır, mebel əşyaları qalır. Gəlin buradan mən sizə göstərim. Baxın görürsünüz o zabora qədər bu evə məxsusdur. Qapı qoyub oranı həyət kimi də istifadə edə bilərsiniz. Gələcəkdə istəsəz evi də böyüdə bilərsiniz. Qiymət 99 min manat, sənəd kupça. Əlaqə saxlayıb gəlib. Baxın Xırdalanda mərkəzdə 5 nömrəli məktəbin arxa istiqamətində yerləşir. Diqqətiniz üçün sağ olun.